Məktəbimiz 2021, 2022 yılında çok büyük ifloğa erişti. Bu yıl 43 nəfər okuçudan 17 nəfər okuçu ali təlimə qəbul qılındı. Məktəbimizin mənəvi-mərifi işlə bu işə direktor Orunbasarı Aybek Sadullayev xalq təlimi alıcısı kökrək nişanı ilə təqdirlandı. Bolgay şəxs bolgay yurt başımız görsətən yorug yolda mənzil keçə yoldaşımız bəxt bolgay vatan bizdən kutmoqda büyük işlər bu inancdan coşar istiyaqımız bunda cəm bir barçınay alpamışlar göksü bələnd yaşlar ittifakımız Assalamu alaikum, siz okuyucular. Bugün sizlerle TÜGERAK'imizde, teknolojiye fende TÜGERAK'imizde renkli kağızlardan güller şeklini yasaşı ödəyimiz. Güllerin yasaşı için üzere anlaşılan bir qafri kağızlar gerek olardı. Ben 39. Ümumi Orta Təlim Məktəbinin 9. A sınıf okuyucusuyam. Ben məktəbdə ancaqinə titullarə erişkənəm. Ben kimya fənindən olimpiyadaya tayyorgarlıq görəcəyəm və mən gələcəkdə kimya fəni okuyucusu olmaq istəyirəm.